Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Vessalatu vesselamu ala Resulillahil emin. Habibi ilahina ve tabibi nüfusina Ebil Gasim el Mustafa Muhammed. Ve ala ehli beytihi tayyibin tahirin masumin mukarramin siyum hujjah baqiyatullah fil arazin ruhi ve arvahul alamin li turabi maqdamihi al fida wa la'natullah ala a'daihim ajma'in min al ana İlâ kıyâmi yevmiddîn a'ûzu billâhi mineşşeytânirracîm rabbi şrah li sadri ve yessir li emri vahlul ugdeten min lisani yefkahu kavli. Sözüme başlamamıştan evvel ben xahiş eləmək istəyirəm bütün kardeşlerden ki məclisin nizamına dikkat eləsinlər, nizamının korunmasına. Adam çoxdur, çöldə də, içərdə də. Çətin də olsa xahiş edirəm ki, bir neçə dəqiqə vaxt ki biz bir yerdəyik bu qədir gecəsində çalışaq ki, dikkat eləyək danışılan sözlərə, edilən dualara, xüsusən də çöldə olan aziz kardeşlerden xahiş edirəm ki özleri nizam intizama sakitliyə riayet eləsinlər. Ramazan ayının 19-cu gecəsidir və bu gecə Qədir gecəsinə ehtimal olunan 3 gecədən biridir. Qədir gecəsi İl ərzində bütün gecələrin ən üstünüdür. İl ərzində elə bir gecə yoxdur ki, fəzilətdə bu gecə qədər əziz olsun, üstün olsun. Yeganə gecədir ki, Quran onun barəsində buyurur, Leylətül qədri xeyrun min əlfi şəhər. Buyurur, Qədir gecəsi min aydan daha xeyirlidir. Min aydan daha fəzilətlidir. Bu gecənin ibadəti min ayın ibadətinə bərabərdir, ondan da artıqdır. Bu gecə insanların hamısının təqdiri müəyyən olunur. Kimi gələn il nə gözləyir, bu gecə müəyyən olunur. Bu gecə təyin edirlər insanların müqəddəratını. İl bu gecə başlayır. Bu gecədə təyin olunur ki, kimi gələn il nə gözləyir? Bütün hadisələr ki, bizim başımıza gələcək, bizə nə qədər ruzu veriləcək, bizə hansı ziyarətlər qismət olacaq, bütün xeyir, ziyan, hamısı bu gecə müəyyən olunur bizim üçün. Müqəddəratların təyin olduğu gecədir. Bu gecə mələklər dəstə-dəstə yerə enirlər. Hədislərdə var, harda möminlər toplaşıb bir yerdə ibadət edirlərsə, mələklər gəlib onları orada ziyarət edirlər. İndi bizim gözümüzün önündən pərdə çəkilsə, bəlkə də bu məclisdə insanlardan çox mələklər var, gəliblər möminləri ziyarət eləsinlər, onlara salam verirlər, onların dualarına amin deyirlər. Bu gecə göylərin rəhmət qapısı açılıb insanların üzünə. Göyün nə qədər rəhməti var, yerə enir bu gecə, Qədir gecəsində. Bu gecə qiyamət günü kimidir. Bu gecə ilə qiyamətin oxşarlığı var. Bu gecə ilə qiyamət bir-birini oxşayır. Necə qiyamətdə hamı gözləyir, görəsən mənim müqəddəratım necə olacaq? Qiyamətdə hamı həyacan içindədir, görəsən mənim üçün nə hökm veriləcək? Mən saadətə qovuşacağım, cənnətə gedəcəm ya cəhənnəmə, qiyamətdə belə bir haldadır insanlar. Eləcə də bu gecədə
insanlar hamısı nicarandı. Hamı həsrət və nicarançılıq içindədir. Bu gecə özü alimlərdən biri deyir, məhşərdə təsəvvür elə. Elə bil ki, məhşər çölündəsən. Qəbirdən qalxmısan, sağda olanlara baxırsan, görürsən o özünə məşğuldur. Solda olana baxırsan, görürsən hamı öz hayındadır. Həyacan içindədir. Elə bir vəziyyətdir. Deyir, təxəyyülündə canlandır bu gecə. Elə bil qiyamət günüdür, sən də Allah huzurundasan. Sağa baxırsan, cənnət əhlini görürsən. İnna əshabəl cənnətil yavm fi şuğulin fakihun, hum və əzvacihum fi zilalin aləl əraiki muttakiun, ləhum fiha fakihətun və ləhum mə yəddəun, salamun qavlən min Rabbir rəhim. Buyurur, cənnət əhli neymətlər içindədir. Cənnət əhli naz neymət içindədilər. Onlar üçün ürəkləri istəyən hər şey var. Qəlblərindən nə keçirsə onlar üçün hazırdır. Onlar üçün Allahlarından salam var, Rəblərindən salam var. Və birdən sola bax, orada deyirlər, Vəmtazul yəvm əyyuhəl mücrimun, ay günahkarlar, siz çəkilin bir tərəfə. O alim deyir, özü onlardan hesab elə. Elə bil səni çıxartdılar cənnətə gedənlərin içindən, çəkdilər bir tərəfə. Xuzuhu və qulluh, summəl cəhim, səlluh. Əmr elədilər. Tutun onu, zəncirliyin və cəhənnəmə tərəf aparın. Elə ki, özü bu vəziyyətdə gördün. Elə ki, gördün, səni çəkiblər cənnət əhlinin içindən, çıxardıblar əzaba tərəf aparırlar. Bu gecə onda başda fəryad eləməyə. Dinən, ya ərhəmər rahimin, ya qiyasəl müstəqisin, ey rəhimlilərin ən rəhimlisi, ey pənahsızların pənahı, ey nə rəhmətü kəl vasə, bəs hanı geniş rəhmətün, ey nə ətayə kəl fazilə, hanı geniş bəxşişün, ey nə fəzlü kəl azim, hanı sənin əzəmətli fəzlün, ey nə kərəmü kə ya kərim, hanı bəs sənin kərəmün, ey kərim. Bu cür ümitsiz adam kimi Allahı sağır. Əli hər yandan üzülən adam kimi. Ümid elə bu gecə. Bu gecə ümid elə ki, Allah məni bağışlayacaq. Hüsnü zənnlə yanaş Allaha. Dünən İlahi, axı mən səni belə tanımıram. Səni mənə başqa cür tanıtdırıblar. Hədis var, deyir, qiyamət günü bir bəndəni gətirərlər, sorğu sual eləyərlər. Onun günahı savabından çox olar. Günahı savabından çox olanda əmr olunar ki, bunu aparın cəhənnəmə. Bu cəhənnəmə tərəf gedəndə üzünü qaldırar ki, nəsə desin, Allah deyər, qaytarım, bunun sözü var deyəsən mənə. Allah ona icazə verər, danış görüm nə deyirsən. O deyər ki, ilahi, mənim sənin barədə gümanım belə dördü. Mən belə təsəvvür eləmirdim səni. Mən gözləmirdim sən mənə əzaba atasan. Mən səni başqa cür tanımışdım, başqa cür təsəvvür eləyirdim. Allah mələkləri çağırar, deyər, ey mənim mələklərim, İzzət və cəlalıma and olsun ki, bu bir gündə mənə bu hüsnü zəndə olmayıb. Bu indi ki deyir, mən səni belə tanımırdım, həqiqətdə bilirəm düz demir. Heç dünyada bu məni yadına salmırdı. Amma madam ki bu iddianı elədi, mənim rəhmətimi dilinə gətirdi, onu bağışlayın, onu aparın cənnətə tərəf. Onun günahlarının hamısını bağışladın. Belə bir Allaha qonaq gəlmişik bu gecə. Belə bir Allahın qapısına gəlmişik. Ələl-əssalamın Kumeyl duası var. Açın onu, tərcüməsi də var. Açın, baxın. Orada deyir ki, ilahi, sənə təsbih deyən dilləri necə yandıracaqsan? Sənə səcdə eləyən üzləri necə odun içinə atacaqsan?
inanmıram. Ma hakiza zen bike ve la uhbirna bi fezlike anke ya kerim. Deyir ilahi seni bize böyle tanıttırmıyorlar axı. Sen sana secde eleyenlere azab vermezsen. Ondan sonra güzel söz deyir Allah'a. Ali'nin aleyhisselamın münacatıdır. Deyir fəbi izzetike ya seyyidi. Birden məni cehenneme atsın qiyamette. Birden məni çeksin xoşbəxt insanların içinde. Aparsın cehennemin içine atsın. Deyir fəbi izzetike ya seyyidi ve mavlay. Uqsimu sadigen. Deyir izzet ve celalığı and içirəm. Ey mənim ağam. Sən and içirəm. Sidqi ürəklə and içirəm. Birden məni cehenneme aparsın. Lə in tərəkdəni natiqən və mənə orada danışmaq icazəsi versin. Mənə icazə versin ki, mən danışım. Lə əzicənnə iləyik beynə əhləha zəcicəl amilin. Mənə icazə versin danışmağa, mən cəhənnəm əhlinin içindən ayağa durub fəryad eləyəcəm. Nalə eləyəcəm, fəryad eləyəcəm və səni ümid eləyənlər kimi çağıracağım. Ve la abkiyanna aleyke buka el faqidin. Elə ağlayacağım əzzini itirən adam kimi. Həzrət Əli deyir bu sözü. Əzzini itirən adam kimi ağlayacağım. Ve la unadiyannaka və səni çağıracağım. Eynə kunta ya veliyyəl müminin. Hardasan ay müminlərin vəlisi. Hardasan ay müminlərin dostu. Ya gayete amalil arifin, ay ariflerin son ümidi, son arzusu. Ya gıyasel müstəqisin, ay penahı olmayanların penahı. Ya habibe qulubil arifin, ay ariflerin qəlbinin sevimlisi. Ya ilahel alemin. Özümüzü belə bir vəziyyətdə təsəvvür eləyək ki, bizə hökm verilib ki, səni əzaba düşər eləyirik. Sən əzaba gedənlərdənsən, onda insanın əli hər yandan üzülər, necə Allaha yönələr. Qədir gecəsində insan bu halla gərək getsin Allahın qapısına. Bir alim deyirdi, danışın Allahla. Deyin ki, gəlmişəm. Desən, niyə bu qapıya gəlmişsən? Deyin ki, başqa qapı tanımıram axı. Bütün qapılara getdim. Hamının vəfasızlığını gördüm. Qapılar üzümə bağlanıb, indi sənin qapıva gəlmişəm. Birdən desə ki, niyə gecikmisən, indi gəlmisən? Onda cavab ver ki, mən itirmişdim, yolumu azmışdım. Ona görə gec gəlmişəm. Birdən səndən soruşsa, nə gətirmisən? Dinən sınıq qəlbimdən başqa heç nəyim yoxdur. Övliyalardan birinə dedilər ki, Allahın qapısına gedəndə nə hədiyə aparaq? Dedi, elə şey aparın ki, onda olmasın. O nədir? O sınıq ürək, ağlar göz. Bu şəkildə gedin Allahın qapısına. Dinən sınıq ürəyimdən, qəmli qəlbimdən başqa heç nəyim yoxdur. Ondan sonra dinən ki, mən kiməm sənin qapına gətirəm? Mən əlboş gəlmişəm. Çünki kərim şəxsin qapısına gəlmişəm. Eşitmişsiniz o gün mən danışdım. Salman Farsi dünyadan köçürdü. Peyğəmbərin ən əziz səhabəsi idi. Ən üstün adam səhabələr içində Salman idi. Həzrət Əli əleyhissalam deyir ki, elə ki sənin canın çıxdı bədənindən, sən vəsiyyət elə dinən, heç kəs sənə əl vurmasın. Özüm gəlib sənin namazı qılıb səni dəfn eləyəcəm. Gəlir, əleyhissalam, onun namazını qılır. Ondan sonra kəfəninə görürlər nəsə yazır Salmanın. Kəfəninə yazır ki, ey Salman, əgər sən o dünyaya ki gedirsən, orada səndən soruşsalar nə üçün əlboş gəlmisən, onda sən cavab ver. Denən ki, mən kərim şəxsə qonaq gəlmişəm. Gəda şahın qapısına gələndə nə layiqli şey gətirə bilər? Odur ki, mən əliboş gəlmişəm. Mənim heç nəyim yoxdur. Deyən mənim namazım var. Deyən mənim orucum var. Mən heç bir əməl sahibi deyirəm. Siz də belə deyin. Və birdən desələr, qovun bunu. Onda deyin, ilahi, hara qovsun, yenə də obri qapıdan gələcəm. Çünki mən başqa bir qapı tanımıram. Buradan da qovulsam da yer tanımıram ora gedəm.
Birden deseler bu cüreti hardan tapmışsan belə danışırsan, dinen ki sənin rəhmətinə arxalanıram. Özün bizi belə öyrətmisən. Özün demisən ki günahkarlar mənim rəhmətimdən ümitsiz olmasın. Mən bu hədisi neçə dəfə demişəm sizə. Musa aleyhisselam dua eləyir. Deyir ya Rəbbəl alimin. Ey alimlərin Rəbbi. Allahı çağırır. Allahdan cavab gəlir ləbbeyk. Eşidirəm. İkinci dəfə deyir ya Rəbbəl abidin. Ey abidlərin Rəbbi. Allahdan cavab gəlir ləbbeyk. Eşidirəm. Üçüncü dəfə deyir ya Rəbbəl muznibin. Ay günahkarların Allahı. Üç dəfə səs gəlir ləbbeyk, ləbbeyk, ləbbeyk. Üç dəfə Allah deyir eşidirəm, eşidirəm, eşidirəm. Musa aleyhisselam soruşur, mən deyəndə alimlərin Rəbbi bir dəfə cavab verdin. Deyəndə abidlərin Rəbbi bir dəfə cavab verdin. Amma günahkarların Rəbbi dedim üç dəfə. Allah buyurur ki, alimin elmi var, abidin ibadəti var. Amma mənim günahkar bəndələrimin heç nəyi yoxdur, heç kəsi yoxdur məndən başqa. Allah günahkarlara qarşı mehriban Allahdır. Allah günahkarların Allahıdır. Bu gecə özü fürsət verib bizə. Biz Allah'ı sevən adamlarıq. Biz nə qədər günahkar olsaq da Allah'ın məhəbbəti də var bizim ürəyimizdə. Allah düşmənini bağışlamağa hazır olub. İki dənə əziz peyğəmbəri var Allah'ın. Bir Həzrəti Musadır. Həzrəti Musa Kəlimullahdır. O məqama çatmışdı ki, Allah vasitəsiz Musa aleyhisselamdan danışırdı. Bir də onun qardaşı Harun peyğəmbər idi. İkisi də peyğəmbər idi. Allah iki əziz bən Qurana açın, baxın Qurandan danışıram sizə. Allah bu iki əziz peyğəmbərini göndərir kimin ayağına? Öz düşməninin ayağına. Firon Allahın düşməni idi. Firon o şəxs idi ki, deyirdi mən Allaham. Ənə Rabbukumul əla. Belə bir adam idi. Allah iki peyğəmbəri göndərir, deyir gedin onun qapısına, onun yanına. İzhəba ilə Firavun. Gedin Firavunun yanına. İnnehu təğa, o tüğyan eləyib. Və qula ləhu qavlən ləyinən. Özdə ondan tünt danışmayın, mehriban danışın. Xoş danışın. Şirin dillə danışın. Ləalləhu yətəzəkkəru əv yaxşa. Bəlkə o da hidayət ola. Bəlkə o da doğru yol tapa. Firavunun yanına göndərir, deyir ondan sərt danışmayın. Allah peyğəmbərlərinə deyir, gedin ondan şirin dillə danışın, bəlkə hidayət olar. 25 il Musa peyğəmbər zəhmət çəkir, o hidayət olmur. Axırda dua eləyir ki, ilahi bunu məhv elə, day, bu məni çox zülm elədi. Allah deyir, necə ona əzab verim? Ay Musa, Musa aleyhisselam deyir, ruzu sənin əlindədir. Ruzusun kəs, yeməyin içməyin kəs, ölsün, canım qutarsın bundan. Allah deyir, yox, onu sən yaratmamsan. Mən yaratmışam, ruzusunu da mən verəcəm. Mən yaratdığımın kimliyindən aslı olmayaraq ruzusunu verirəm. Axırda Musa çox dua eləyəndən sonra Allah onu qərq eləyir suda. Suya girib boğulanda o inanır, Allahı görür. Yəni, bax, başa düşür ki, Musa peyğəmbərdir. İmam Rızadan soruşdular ki, bəs onu Allah o vaxtda niyə onun əlindən tutmadı? İmam Rıza aleyhisselam buyurur ki, orada Firavun Musanı çağırdı. Dedi, ay Musa mənə kömək elə. Əgər Allahı çağırsaydı, orada da onun dadına çatardı. O adam ki, axır məqamda əzabı görəndən sonra da ya Allah desə, Allah onun da dadına çatar. Özdə Firavun kimi bir adam. Biz ki, şeytandan pis döyürük. Şeytan dua elədi, Allah qəbul elədi. Ənzirni ilə yevmi yub'asun. Dedi, mənə möhlət ver. Qiyamət gününə qədər. Allah buyurdu, innəkə minəl munzərin. Sənə möhlət verildi. Sən möhlət verilmişlərdənsən. İndi bizi eşitməyəcək Allah. Özdə bu gecədə, Qədir gecəsində düzdür, biz günahdan xəcalət çəkirik. Mən öz ünvanıma deyirəm. Biz günahkar bəndəyik və günahdan xəcalət çəkirik.
Akşam inşallah Coşan Kəbir duası oxunacaq. Coşan Kəbir duasında 1000 dənə Allah'ın adını çəkəcək. O bilirsiniz nə üçündür bu gecə? Adlarını çəkəcək. Deyəcək, ya Rəhmanu Əl-Əf, ya Rəhimu Əl-Əf, ya Kərimu Əl-Əf, ya Muqimu Əl-Əf, ya Azimu Əl-Əf. Adlarını çəkəcək. Ey Rəhman, ey Rəhim, ey Əzəmətli, ya Əlimu Əl-Əf, ya Həlimu Əl-Əf. Bu adları bir-bir çəkəcək. Ya Sami Əl-Əsfad, ya Alim Əl-Xəfiyyat, ya Dafi Əl-Bəliyyat. Deyəcək, ey səsləri, duaları eşidən, ey gizlindən xəbərdar olan Allah, ey bəlaları məndən uzaqlaşdıran Allah, ya mən əzhər əl-cəmil və sətər əl-qəbih, ey mənim gözəlliklərimi üzə çıxardıb pisliklərimi gizlədən Allah. Bunları bilirsiniz niyə görə deyirik? Ona görə deyirik ki, xəcalət çəkək, Allahı tanıyaq, deyək belə Allaha mən günah eləmişəm. Bu qədər mənə rəhm eləyən, neymət verən Allaha mən günahla cavab vermişəm. Özü çağırıb bu gecə, elə bilməyim biz təsadüfən gəlmişik. Heç kəs təsadüfən gəlməyib. Hərənin qabağına bir hadisə çıxıb, kimsə vasitə olub gəlib burada oturub. Amma o vasitədir, dəvət eləyən Allahdır bu gecə. Özü çağırıb bizi. Heç Allaha yaraşar ki, çağırsın, gəlin, sonra da bağışlamasın. Siz Allaha bunu yaraşdırırsınız ki, çağırsın, gəlin mənim qapıma. Sən ümidlə gələsən, əli boş qaytarsın. Heç vaxt yaraşmaz. Bunu çox danışmışam. Musa aleyhisselam gedirdi Allahla danışmağa, bir nəfər qabağın kəsdi. Dedi, ged Allaha denən. Denən ki, mənim duamı qəbul eləməsə, onu biabır eləyərəm. Musa aleyhisselam dedi, bu nə sözdür sən deyirsən? Dedi, eybi yoxdur, get necə var, elə də denən. Musa aleyhisselam getdi, münacat elədi, danışdı, qayıdıb getmək istəyir. Allah da bilir də özü, Allah saxladı ki, mənim peyğəmbərim, o adam sənə nə dedi, onu mənə denən. Musa peyğəmbər ədəbsizlik eləmək istəmədi. O sözü deməyə utandı. Dedi, ilahi, o dedi ki, mənim duamı qəbul elə. Dedi, yox, elə demədi. O necə dedi, elə denən mənə. Musa aleyhisselam xəcalətlə dedi ki, ilahi, o dedi ki, mənim duamı qəbul eləməsə, onu biabır eləyərəm. Dedi, get mənim bəndəmdən soruş, gör, məni necə biabır eləyəcək. Musa aleyhisselam gəldi, soruşdu. Dedi, dedim mənim sözümü, dedi, bəli. Dedi, nə dedi Allah? Dedi ki, soruşdu ki, necə biabır eləyəcək? Axı, bəndə Allahı necə biabır eləyər? Deyir, tutdu Musanın əlindən, dedi, gəl bura. Gəldi, tanımadığı bir evin qapısını döydü. Bir dəfə, iki dəfə, üç dəfə qapını döyəndən sonra qapını açdılar. Dedi, kimsən? Dedi, Allah qonağı. Dedi, buyurun içəri. Ondan sonra dedi, Musa, bu məni evinə çağırmışdı. Dedi, yox. Demişdik, gəlsin, qapını üzvə açacağım. Dedi, yox. Bu çağırmamışdı, gəldim qapısını döydüm, qapını üzümü açdı. Allah özü çağırıb, deyir, gəlin qapıma bağışlayım, indi gəlsəm qapını açmasa, istədiyimi verməsə, mən də aləmə elan eləyəcəm ki, özü çağırdı, getdim, istədiyimi vermədi. Getdim, məni bağışlamadı. Doğrudan da zahirən hörmətsiz kimi görsənən sözdür, amma böyük məna var bu sözün içində. Mən sözümü çox uzatmayacağım, hava istidir, narahatçılıq çoxdur, sözümü yekunlaşdırım, duanı tez başlayaq. Amma bilin ki, Allah bizi bura dəvət eləyib. Özdə möminlərin içinə mən həmişə demişəm, Allahı şahid gətirirəm. Mən bura gələndə həmişə deyirəm ki, bu məclisdə bir dənə də Allahın istədiyi adam varsa, ona görə mənim də duamı Allah qəbul eləyər. Baxmayın, mən burada oturmuşam. Mən burada oturmuşam. Bəlkə Allahın sevdiyi bəndə haradasa cəmaatın içindədir. Yuxarı başda oturmaqla deyir. Allah bilir kim kimdir. Allah yaxşı tanıyır. Bəlkə də Allahın əziz bəndəsi var, hədislərdə var. Neçə dənə mömin cəm olar, bir yerdə dua eləyər. Allah hamının hacətini verər. Allah mələklərə deyər ki, bu məclisdə kim nə istədi ver. Deyərlər ki, bəs nəyə görə deyər, orada yaxşı adamlar var. Deyər, bəs pislər necə? Bunun içində pislər də var axı. Allah deyər ki, mənə yaraşmır ki, birinə verəm, birinə verməyəm. Eybi yox, yaxşının hesabına pisə də verirəm. O mənə yaraşmaz ki, ayıram bu cəmatı, deyəm, bunlara ver, ona vermə. Bu mənə yaraşmaz.
Ondan sonra kimse soruşur ki bəs birdən lap pis adam oldu. Lap pis adam geldi oturdu burada. O necə? Allah buyurur yox. O lap pisə imkan vermərəm gəlsin. Ona qismət olmaz gəlsin otursun. O ki heç qabiliyyəti yoxdur, ona imkan vermərəm. Nəticə belə çıxır ki bizim bağışlanmağımıza ümid var ki biz gəlib oturmuşuq. Nəticə budur. Nəticə budur ki qabiliyyətimiz var, ləyaqətimiz var. Allah bizi qəbul eləsin ki gəlib oturmuşuq burada. Burada xüsusən mömin cavan insanlara mən ümid eləyirəm. Allah çox sevir. Hədis var. Buyurur: "Ma min şeyin əhabbu ilallah min şabbin taib." Buyurur ki Allah'ın yarattıkları içinde Allah'ın en çok sevdiği adam kimdi? Tövbe eleyen cavan, cavan oğlan. O adam ki günah eləməyə imkanı var. Her yere gedə bilər, günaha yox deyib Allah'a tərəf gəlir. Allah buyurur ki yarattığımın içinde mənə en əziz bəndə budur. En sevdiğim bəndə budur. Burada elə adamlar var, mən dəqiq bilirəm. Ki Allah onlara baxır fəxr eləyir. Mələklərinə fəxr eləyir ki bu insan gör necə mənə səcdə eləyir. Mən bunu bilirəm. Ola bilməz bu qədər cəmin içində elə adam olmasın. Ki Allah onun ibadətinə baxır fəxr eləyir. Ki bax gör necə insan yaratmışam. Çox günah eləyə bilər amma eləmir. Bugün fürsətdir. Dedim bugün qiyamətə oxşayır, amma qiyamətdən bugünün bir fərqi də var. Fərq budur ki, burada bizə fürsət verirlər. Qiyamətdə daha qayıtmaq yoxdur. Qiyamətdə çoxu peşman olacaq. Deyəcək, "İlahi, qaytar məni dünyaya. Təzdən düzəldim əməllərimi, gəlim." Allah deyər, "Yox, da geriyə yol yoxdur. Ömür bir dəfə verilir. Bir dəfə. İkinci fürsət yoxdur." Meyvə ağacdan düşdüsə geriyə yolu yoxdur. İnsan dünyadan köçdüsə onda başına vurur deyir, "Vay, mən kəş diriliyimdə başa düşüb əməl eləyərdim. Rabbir ciuni, ilahi qaytar məni dünyaya." Allah cavab verir ki, "La təcəhərul yəvm, innəkum minna la tunsarun." İndi da qışqırmağın, ağlamağın yeri yoxdur. Sizi bizim əzabımızdan heç nə qutarmayacaq. Qiyamət elədir, amma burada fürsət var. Burada bir adam desə, "İlahi, bilməmişəm. İndiyəcən başa düşməmişəm, bugün tövbə eləyirəm, bağışla məni, səhv yaşamışam, indən belə düz yaşayacağım." Allah bağışlayacaq, şübhəsiz bağışlayacaq, heç şübhəsiz. Allah bizim gələcəyimizi keçmişimizə uyğun qurur. Biz Allaha deyək ki, "İlahi, mənim keçmişim yaxşı keçmiş olmayıb. Sən keçmişimi xətt çək üstündən, təzdən mənə fürsət ver, imkan ver ki, mən yenidən sən istəyən kimi yaşayayım." Və anadan doğulan uşaq necə olur? Mömin bu gecə, Qədir gecəsində anadan doğulan uşaq kimi olar. 70 yaşı da olsa, 50 yaşı da olsa, 20 yaşı da olsa, fərqi yoxdur. Hansı yaşda olursa olsun. Bu gecə Əl-Əleyhissalamın qılıncla vurulan gecəsidir. Əl-Əleyhissalamın zərbətdənən gecəsidir bu gecə. Peyğəmbər Meyraca getmişdi. Ramazan ayında Meyraz Peyğəmbərin göylərə gedib Allahla danışmasıdır. Allah soruşdu ki, "Mənim rəsulum, insanları imtihan elədin, onların içində ən sədaqətli kimi gördün ki sənə, mənə itayət eləyir?" Peyğəmbər buyurur, "İlahi, Əlidən sədaqətlisin görmədim. Əli hamıdan çox itayətkardır." Allah buyurdu ki, "Əli sənin canişinündür. Əlini sənin canişinün qərar vermişəm." Peyğəmbər Meyrazda Həzrət Əlini dua eləyir, Allah da qəbul eləyir. Amma deyir, "Get Əliyə denən ki, özünü bəlalara hazırlasın. Onun üçün elə bəlalar var ki, heç kəs üçün elə bəla yoxdur." Bu gecə idi bəlkə də, bu gecədən bir neçə gün qabaq. Əl-Əleyhissalam Peyğəmbəri yuxuda görür. Dua eləyir, deyir, "Ya Rəsulallah, sənin bu ümmətin mənə çox əziyyət verdi. Çox incitdi, day səbrim qalmayıb.
Bunu o Əli aleyhisselam deyir ki, xanım Fatıma Zəhra şəhid olanda onu dəfn elədi, əlini torpağına çəkə-çəkə deyirdi, ilahi səbr eləyirəm. Gör küfəllər necə davrandılar Həzrət Əli ilə ki, dedi ilahi day səbrim qalmayıb, ya Resulallah bu ümmət mənə çox zülm elədi, mənim dözümüm qalmayıb. Peyğəmbər dedi, ya Əli, o zaman onlara bəddua elə. Peyğəmbər dedi, onlara bəddua elə. Əli aleyhisselam dedi ki, ilahi, məni onlardan al. Yəni, ən böyük bəddua budur ki, məni al onların əlindən. Əli aleyhisselam bu gecə özünə şəhadət istədi. Allah da duasını qəbul elədi. Bu gecə iftara gəlmişdi qızı Ümmü Gülsümün evinə. Əlinin axır saatlarıdır. İndi biz o saatları yad edirik. Ümmü Gülsüm deyir, əvvəl namazın qıldı, mən iftar hazırladım. Əli xəlifədir, dövlət başçısıdır. Əli xəlifədir, gəlib iftar açır. Ümmü Gülsüm deyir, süd qoydum, arpa çörəyi, duz. Deyir, mənə baxdı, dedi, qızım, bilirsən ki, mənim süfrəmdə iki dənə yemək olmayıb. Ya südü götür, ya duzu. Mən bildim ürəyindən keçir ki, həmişəki kimi duzla arpa çörəyi yesin. Südü götürdüm, arpa çörəyin duza batırdı, yedi, durdu ibadətə. Diyanmadan ağlayırdı. Rüku səcdə halındaydı. Çıxırdı göyə baxırdı, ağlayırdı. Yasin surəsini oxuyurdu, ağlayırdı. Təkrar eləyirdi, deyir, İnna lillah və inna ileyhi raciun. And olsun Allaha, mənə yalan deyilməyib. Həmin gecədir ki, Peyğəmbər mənə xəbər vermişdi. Həmin gecədir Peyğəmbər xəbər vermişdi. Peyğəmbərdən soruşdu, dedi, ilahi, hamı şəhid olur, Əli aleyhisselam. Soruşdu, ya Resulallah, hamı şəhid olur, mənə qismət olmur. Peyğəmbər buyurdu, sən şəhid olacaqsan, Ramazan ayının 19-cu gecəsi, elə bil ki, gözümlə görürəm, necə alnının qanı axıb saqqalığı qırmızı rəngə boyayır. Soruşdu ki, Əlican, onda necə səbr eləyəcəksən? Buyurdu ki, ya Resulallah, bu səbr yeridir, soruş necə şükür eləyəcəm ki, Allah mənə şəhidliyi qismət elədi. Bu gecə Allahın vədəsinin həyata keçdiyi gecədir. Səhərə yaxın, sübh namazına yaxın evdən çıxır məscidə gedəm. Evdən çıxanda kəməri ilişdi qapıya, kəmərini çəkdi. Çıxdı qapıdan, ördəklər qaçdı ona tərəf, dedi onları kənara çəkir. Onlar mənim üçün ağlayanlardı. Getdi məscidə, qatili də yatıb məsciddə, uzanıb məsciddə yatıb, onu oyatdı yuxudan, dedi, üzü üstə yatma, bu şeytanların yatışıdır. O qılıncını gizlətmişdi altında, uzanıb yatmışdı. Qalxdı, azam verdi, Əlini bu gecə bilirsiniz kim şəhadətə çatdırdı? Əlini bu gecə öldürən adam, bilirsiniz niyə bu gecə öldürdü Həzrət Əlini, vurdu. Ona görə ki, deyirdi, Qədir gecəsində savab çoxdur, qoy bu savab işi Qədir gecəsində görün. O adam gecələri ibadət eləyib, gündüz oruç tutan adam idi. Əlini namaz qılan öldürdü. Amma cahil namaz qılan, nadan namaz qılan, haqqı batildən seçməyən namaz qılan, elmsiz ibadət, ağılsız ibadətin nəticəsi bu olur ki, insan öz imamının qatili olur. Onu oyatdı, gəldi, diyandı namaza. Namazın səcdəsindən qalxanda o qılıncı çıxartdı, zərbəni endirdi ağanın alnına. Zərbə ona deyəndə bu səsi eşitdilər hamı. Dedi, Fuztu və Rəbbil Kəbə, and olsun Kəbənin Rəbbinə nicat tapdım, dincəldim. And olsun ki, qurtuldum. Yıxıldı yerə, deyirlər göydə mələklər fəryad elədi ki, ədalətin sütunları dağıldı. Allahın qırılmaz ipini qırdılar. Peyğəmbərin qardaşını, canişinini öldürdülər.
Aleyhisselam yıkıldı yere. İmam Hasan, İmam Hüseyin, Hanım Zeynep evden çıktılar. Ağlaya ağlaya geldiler ona taraf. Ata, belim sındı, İmam Hasan dedi. Kaş seni bu halda görmeyerdim. Başın aldı dizinin üstüne, ele yana yana ağladı. Aleyhisselam dedi, oğlum sen ağlama, senin ağlamağın meleşleri ağladır. Ondan sonra İbn-i Mülcəmi Ali'nin qatilini tutup getirdiler. Baxdı onun üzüne, dedi ki, ben sana pis imamıydım, beni öldürdün. Niye benimle böyle davrandın? Sanki istiyirdi onun ürəyine toxunsun, onu tövbeye məcbur eləsin. O məqamda İbn-i Mülcəmin hayındaydı ki, belki ürəyi yumuşala, tövbe eləyə, Allah bağışlaya. İbn-i Mülcəm de deyəsən başa düşdü. Baxdı, dedi ki, cəhənnəmə gedən adama sən neyinəyəcəksən, nə kömək eləyəcəksən. Day, məndən ümidi çək. Mən də bədbəxt insanam. Aleyhisselamı qoyublar bir kilimin içinə, aparırlar evə tərəf. Evə tərəf aparırlar, evə yaxınlaşanda dedi, məni qoyun yerə, öz ayağı ilə yol gedə bilmirdi. Dedi, məni qoyun yerə, istəmirəm qızım Zeynəb məni bu halda görə. Sanki Kərbəlanı görürdü əleyhissalam. Bilirdi ki, onsuz da Zeynəbin çətin günləri var qabağda. Bir gün gələcək ki, qardaşı Hüseynin başsız bədənini görəcək. Odur ki, deyirdi, qoy Zeynəbin ürəyinə artıq dağ çəkilməsin. İstəmirəm Zeynəb məni bu halda görsün. Əsbəq ibn-i Nübatə deyir, mən qapının ağzındaydım. Ailəsi evdəydi, hərdən ağlamaq səsi gəlirdi, mən də ağlayırdım. İmam Həsən çıxdı, dedi, hamı dağılışsın, geçsin evinə. Hamı getdi, mən diyandım. Yenə evdən ağlamaq səsi gəldi, mən də ağladım. İmam Həsən çıxdı, dedi, sizə demədim, gedin. Dedim, ağa, and olsun Allah'a, ayağım getmir. Ağamı görməsəm, Mövlamı görməsəm, getmərəm. İmam Həsən icazə aldı, deyə mən girdim içəri, ağanı elə vəziyyətdə gördüm ki, dizim büküldü, yıxıldım yerə. Gördüm başına sarı dəsmal bağlayıblar, amma dəsmalın rəngi ilə üzünün rəngi bir-birindən ayrılmır. Gəldim özümü saldım ayaqlarına, öptüm, ağladım. Gözünü açdı, dedi, Əsbəq, ağlama, and olsun Allaha cənnətə gedirəm. And olsun Allaha, görürəm Peyğəmbər başımın üstündədir. Fatıma-i Zəhra gəlib, mələklər gəliblər məni qarşılamağa. Dedim, ya Əmirəl-Möminin, bilirəm cənnətə gedirsiniz, amma öz halımıza ağlayırıq ki, sizin qədri özü bilmədik. Onda İmam Həsən gördüm, süd gətirdi ağaya. Süd gətirdi, içsin, ağa baxdı, dedi, İbn-i Mülcəmə vermisən süddən. Dedi, yox, dedi, əvvəl apar ver, o içsin, sonra mənə gətir. Axır vaxtında öz qatilinin dərdini çəkir. Birdən qapı döyüldü, İmam Həsən çıxdı qapıya, gördü ki, neçə nəfər yetim uşaqdır, dayanıb əlində süd qabı ilə. Dedi, kim istəyirsiniz? Dedilər, biz ağamız Əl-Əl-Əs-Salamın ziyarətinə gəlmişik. Hər gecə o gəlib bizim qapımızı döyüb bizə yemək gətirərdi. Bu gecə gözümüz yolda qaldı. Dedilər ki, gəlmədi. Soruşduq, nə oldu? Dedilər, yaralanıb evdə yatır. İndi biz gəlmişik ağamızın ziyarətinə. Əl-Ələnətullah Əl-Əl-Qovmiz Zalimin La Havla Və La Quvvətə İlla Billah Əl-Əliyyil Azim. Quranları açın, əl üzdə Quran varsa, yoxdursa narahat olmayın. Vacib deyil Quran ola. Varsa açın, saxlayın gözünüzün qarşısında. Hamı xalis niyyətlə Allah qapısına geçsin. Sakit əyləşin, xahiş edirəm. Əyləşin. Mən bir neçə cümlə Əl-Əl-Əs-Salamın münacatından oxuyayım ki, hər gecə Əlinin səsi gələrdi, Kufənin nəxlistanında bu münacatı oxuyardı Əl-Əl-Əs-Salam. Ki, bugündən sonra da o səs gəlmədi. Əlinin axır münacat gecəsiydi bu gecə. Əlini yad eləyək və onun o dili ilə Allahı çağıraq bu gecə, sonra duanı başlayaq. Mevla'ya ya Mevla'yı Entel Halik'u
Ve anal mehluk ve hal yerhamul mehluka illal halik. مولاي يا مولاي أنت العزيز وأنا الذليل وهل يرحم الذليل إلا العزيز مولاي يا مولاي أنت القوي وأنا الضعيف وهل يرحم الضعيف إلا القوي مولاي يا مولاي أنت الرازق وأنا المرزوق وهل يرحم المرزوق إلا الرازق أستغفر الله ربي وأتوب إليه أستغفر الله وأتوب إليه أستغفر الله ربي وأتوب إليه اللهم إني أسألك بكتابك المنزل وما فيه وفيه اسمك الأكبر وأسماؤك الحسنى وما يخاف ويرجى أن تجعلني من عتقائك من النار هر نه حاجتوز var هر نه ürəyinizdə Allahdan istəyəcəksiz istəyin Quranları qoyun başınıza Allahumma بحق هذا القرآن وبحق من أرسلته به وبحق كل مؤمنين مدحته فيه وبحقك عليهم فلا أحد أعرف بحقك منك بك يا الله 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 إلهي بمحمدين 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 بمحمد صلى الله عليه وآله وسلم إلهي بعلي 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 بعلي
بعليٍ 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 بعلي عليه السلام إلهي بفاطمة سلام الله عليها إله سنة أند ورم بجزة خانم فاطمة زهرانم مظلوميتنا إله سن زهرانı çok istiyorsan sen زهرانın adından keçmezsen İlahi səni and verirəm xanım Zəhranın məzlumiyyətinə. Səni and verirəm xanım Zəhranın o tanınmayan qəbrinin hörmətinə. Mən bilmirəm Əliyə zərbə bu gecə dəydi, yoxsa o zaman dəydi ki, Zəhranı qapı ilə divar arasında qoydular. Salman deyir, mən evdəydim, qapı döyüldü. Kapını açtım gördüm Həsən diyanıb əllərin qoyub ürəyinin başına. Dedim bala bu gecənin qaranlığında niyə gəlmisən? Olmaya bir xəbər var. Deyir mənə baxdı dedi əmi tez gəl anam öldü. Deyir mən qaça gəldim Əlinin evinə. Allah bir mənzərə gördüm Əli su gətirir, qusul verir Zəhraya. O balaca uşaqlar bir-bir əllərin qoyublar ürəyinin başına, elə yana-yana ağlayırlar. Əli deyir, balalarım ucadan ağlamayın. Deyir, Əli çıxıb deyirdi, ucadan ağlamayın. Mən gördüm paltarların ətəyi ilə ağızlarını tutublar ki, səsləri çıxmasın. O Əli ki, uşaqları sakit eləyirdi, birdən gördüm içərdən Əlinin ağlamaq səsi gəldi. Çıxdı, qusul verdiyi yerdən çölə, alnın qoydu divara, elə yana-yana ağladı. Dedim, ya Əmir Əl-Möminin, niyə belə ağladınız? Dedi, and olsun ki, Zəhranın bədənində bu göyərən yerləri görməmişdim. İlahi, sənə and verirəm, xanım Zəhranın məzlumiyyətinə. Neçə dənə kəramət nəql olub Əhl-i Beytdən. Biri də budur, deyirlər Zəhraya qusul verdi, kəfən elədi. Əl-əl-əssalam o yetim uşaqların çağırdı, gəlin anozla vidalaşın, ağlayın. Deyir, hərəsi bir dillə Zəhranı oxşadılar. Gördüm Hüseyn gəldi, üzüm qoydu anasının o yaralı sinəsinə. Dedi, ana ya Zəhra, and ola yaralı sinəvə. Əgər sağlığındakı kimi məni qucağına almayasan, cənazəndən ayrılmaram. Dillər and olsun Allaha, gördük kəfənin bəndi açıldı. O qamçı dəyən qollar belə qalxdı göyə. Gəl balam gəl, gəl balam gəl. Əli deyir, səs eşitdim göydən. Göydən nida gəldi, Əli ayır Hüseyni Zəhradan. Dəy göydə bir mələk qalmadı ağlamaya. Ya Zəhra, ya Zəhra, ya Zəhra. İlahi sənə and verirəm xanım Zəhranın məzlumiyyətinə. Hamımızın dərdimiz var, hacətimiz var, günahlarla qapıva gəlmişik. Sənə and verirəm xanım Zəhraya, bizi bu gecə bağışlamamış evindən yola salma. İlahi بالحسن عليه السلام إلهي بالحسيني
بالحسيني بالحسيني بالحسيني بالحسيني بالحسيني بالحسيني بالحسيني بالحسيني بالحسين عليه إلهي بعلي ابن الحسين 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 علي ابن الحسين علي ابن الحسين عليه السلام إلهي بمحمد ابن علي بمحمد ابن علي بمحمد ابن علي عليهما السلام إلهي بجعفر ابن محمد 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 بجعفر ابن إلهي بموسى بن جعفر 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 عليه السلام إلهي بعلي بن موسى بعلي بن موسى علي بن موسى عليهما السلام إلهي بمحمد بن علي بمحمد بن علي بمحمد بن علي محمد ابن علي بمحمد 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 ابن علي عليهما السلام بعلي ابن محمد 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 علي بن محمد عليهما السلام إلهي بالحسن بن علي
بالحسن ابن علي بالحسن ابن علي بالحسن ابن علي بالحسن ابن علي بالحسن ابن علي بالحسن ابن علي بالحسن ابن علي بالحسن ابن علي بالحسن ابن علي عليهما السلام إلهي بالحجة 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 عجل الله تعالى فرجه الشريف صلوات Əyləşin, bir neçə ziyarət var bu gecənin ziyarətləridir. Onları da oxuyaq, inşallah bir yerdə hamımız dua eləyək. Mən çalışacağım, tez-tez oxuyaq ki, sizə narahatçılıq olmasın. Sonra da bir yerdə inşallah dua eləyək. Ümid varam, Allah bu gecə heç bir bəndəsini qapısından əl boş qaytarmaz inşallah. Birinci ziyaret İmam Hüseyin'in ziyaretidir. Uzaqdan niyet edirik ki, İmam Hüseyin aleyhisselamı ziyaret edirəm qurbətən ilallah. Esselamu aleyke ya ibn Resulullah. Esselamu aleyke ya ibn Amirul Müminin. Esselamu aleyke ya ibn Siddiqa At-Tahira Fatimata Seyyidati Nisa'il Alemin. Esselamu aleyke ya Mevlaya ya Eba Abdillah ve Rahmetullahi ve Berekatuh. Eşhedü enneke kad agamte s-salah ve ateyte z-zekah ve emerte bil-ma'ruf ve nehayte anil-munkar ve telavte l-kitabe haqqa tilavete ve cahedte fillahi haqqa cihade fesaberte ala الأذى في جنبه محتسبا حتى أتاك اليقين أشهد أن الذين خالفوك وحاربوك والذين خذلوك والذين قتلوك ملعونون على لسان النبي الأمي وقد خاب من افترى لعن الله الظالمين لكم من الأولين والآخرين وزاعف عليهم العذاب الأليم أتيتك يا مولاي يا ابن رسول الله زائرا عارفا بحقك مواليا لأوليائك معاديا لأعدائك مستبصرا بالهدى الذي أنت عليه
عارفا بزلالتي من خالفك فاشفع لي عند ربك السلام عليك يا حجة الله في أرضه وسمائه صلى الله على روحك الطيب وجسدك الطاهر وعليك السلام يا مولاي ورحمة الله وبركاته صلوات İkinci ziyaret Əli Əkbər ağanın ziyarətidir. Qurbətən ilallah. Əs-salamu aleykə ya Mevlayə və ibnə Mevlay və rəhmətullahi və bərəkatu lə'anəllahu mən zələməkə və lə'anəllahu mən qətələkə və zəəfə aleyhim əl-əzəbə əl-əlim Üçüncü ziyaret Kərbəla şəhidlərinin ziyarəti. Əs-salamu aleykum eyyuhəs-siddiqun Əs-salamu aleykum eyyuhəş-şühəda Əs-sabirun Əşhədu ənəkum cahəttum fi səbilillah və sabərtum aləl-əza fi cəmbillah və nəsəhtum لله ولرسوله حتى أتاكم اليقين أشهد أنكم أحياء عند ربكم ترزقون فجزاكم الله عن الإسلام وأهله أفضل جزاء المحسنين وجمع بيننا وبينكم في محل النعيم اللهم صل على محمد Axırıncı ziyarətimiz Həzrət Əbəlfəz ağanın ziyarətidir, qurbətən ilallah. Əs-salamu aleykə, yəbnə əl-müminin. Əs-salamu aleykə, əyyuhəl əbdü-s-salih, əl-muti'u lillahi və lirəsulih. Əşhədu ənəkə qəd cahəttə və nəsəhtə və səbərtə حتى أتاك اليقين ولعن الله الظالمين لكم من الأولين والآخرين وألحقهم بدرك الجحيم Hamı indi üzü qibləyə əyləşin. Çalışın ki, ədəblə oturaq Allahın huzurunda. Mən bir neçə dəqiqə dayanıram. Sizin ürəyinizdə nə sözünüz var Allaha? Yəqin ki, hamımızın dərdimiz var, Allaha deyəcək sözlərimiz var. Mən bir neçə dəqiqə dayanıram. Siz öz dərdinizi, öz hacətlərinizi bir-bir nəzərinizə gətirin, Allaha deyin. Mən inanmıram ki, bu məqamda, duanın bu yerində Allah kimisə bu qapıdan bugün əli boş qaytara. Mən buna inanmıram, Allahı and verirəm. Bu gecə zərbətdənən, qılınc zərbəsi alan öz sevdiyi bəndəsinin, ələl-əsəlamın ehtiramına Allah bu gecə öz evindən heç kəsə əli boş, naumid qaytarmasın inşallah. اللهم إنا نسألك وندعوك
بسمك العظيم الأعظم الأعز الأجل الأكرم وبمحمد وعلي وفاطمة وبالحسن والحسين يا الله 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 يا رحمن يا رحيم يا مقلب القلوب Sabbet kulubena ala dinek. İlahi günahkar bendelerin kapıva gelip. Seni and veririm peygamberin ehtiramına. Seni and veririm elinin mezlumiyetine. Seni and veririm bu gece elinin evinden ucalan nalelere. Seni and veririm bu gece hanım Zeynep'in atavay sesine. Seni and veririm İmam Hüseyin'le İmam Hasan'ın atavay nalelerine. Seni and veririm Hanım Fatıma-i Zehra'nın mezlumiyetine, seni and veririm İmam Hasan'la İmam Hüseyin'in ehtiramına. İlahi seni and veririm öz istediğim bendelerin hürmetine. Seni and veririm yerin göğün meleklerine. Seni and veririm Mekke'ye, Medine'ye, Kerbela'ya. İlahi herenin bir derdi var, bir haceti var. Derdin götürüp senin kapıva gelip. Bizi bu gece öz evinden el boş naumid qaytarma. Uca amin diyen dilleri lal öldürme. İlahi bağışlamamış bizi bu dünyadan aparma. İlahi ömrümüzün ahir saatin, ömrümüzün en güzel saati karar ver. İlahi aleyhisselamın mübarek cemalin ziyaret elememiş bizi bu dünyadan aparma. İlahi izzetin hatirine izzetimizi elimizden alma. İlahi bu orucluğu bize ahir orucluğu karar verme. İlahi bu mübarek Ramazan ayının Qadr gecesinin feyzinden bizi bir nasip eleme. İlahi bizi bu ayın bağışlananlarından karar ver. İlahi bu ayın ərzində elədiyimiz bu kiçik, naqabil, naqis əməllərimizi öz böyüklüyündən bizdən qəbul elə. İlahi xəstələrə, ümumən nəzərdə olan xəstələrə, xüsusən neçə nəfər xahiş eləyib dua eləyək, ümumən bütün xəstələrə şifaya acil mərhəmət elə. İlahi onlar ki gələ bilməyiblər, xahiş eləyiblər, onları da dua eləyək. Qəlblərində nə hacətləri var, nə dərdləri var, xanım Zeynəb Əli ilə həll elə. İlahi din və İslam'a, müsəlmanlara xidmət eləyənləri müvəffəq elə. İlahi dünyanın hər yerində dininlə düşmənçilik eləyənlərə, müsəlmanlara zülm eləyənlərə lənət elə. İlahi işğal altında olan müsəlman torpaqların, xüsusən Qarabağımızı düşmən tapdağından azad elə. İlahi torpaqlarımızın azadlığı yolunda canından keçən şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. İlahi sənin yanında ən dəyərli, ən şərafətli ölümü bizə qismət elə. İlahi özün şəri, ictimai, fərdi müşküllərimizi öz yədi qudrətindən həll elə. İlahi boynumuzda haqqı olub dünyadan köçənləri qəriqə rəhmət elə. İlahi bizi namaz qılmayanlardan, oruç tutmayanlardan eləmə. İlahi verdiyin neymətləri, verdiyin bu sonsuz neymətləri əlimizdən alma. İlahi bizi bu neymətlərin qədrini bilənlərdən qərar ver. İlahi öz evin ziyaretin, Məkkə, Mədinə, Kərbəla ziyaretin bütün arzusunda olanlara bu cəmədə qismət elə. İlahi ömrümüzün axırına can bizə halal, biminnət, ruzu, mərhəmət elə. Olar ki, canı ilə, malı ilə, elmi ilə, hər nə vasitə ilə din və müsəlmanlara bu xalqa xidmət eləyirlər, onların dünya və axirətlərin abad elə. İlahi xalqımızın düşmənlərin tezliklə zəlil elə. İlahi bu xalqa zülm eləyənləri zəlil elə. İlahi İmam-ı Zaman ağanın mübarək olan qəlbin bizdən razı və xoşnud elə. Ağamızın zuhurun tez elə. Haqq
محمد وآله وبحق سورة المباركة الفاتحة مع الصلوات.